adamı yaşamak istemiyor. Hey tabakandan sonra kafiyeni değişirim sağ tabakandan sonra. Nonki 37'di kim ne kadar yettidi. Kafiye lezzetlidi kim ne kadar yettidi. Nonki 37'di kim ne kadar yettidi. Kafiye lezzetlidi kim ne kadar yettidi. Kafiyeni açmışsan gelip amının koçları. Neyliyirəm sənətdə bu sür başı boşları. Mənim maşınım saz gəlir yığın bu avtoşları. Mərdəkan Əhməd dedi. Ne kadar getdi di Mərdəkan Əhməd dedi. Kim ne kadar getdi di. Xalali xalali bəndə varam sözüylə. Taxtalara çəkməyə rəndə varam sözüylə. Elib yaxşı sürürsüz məndə varam sözüylə. Hamısı bizim kənddədi, kim nə qədər getdidi. Hamısı bizim kənddədi, kim nə qədər getdidi. Xididar işləyərdi, fərqi yox hara getsə, hamı onu səsləyərdi. Rəhmətli ustadım, Məşəd baba deyərdi. Təbünə rəsul etdidi, kim nə qədər getdidi. Təbünə rəsul etdidi, kim nə qədər getdidi. İstəmirəm xoş sözüyü saxlayım intervala. Mərdəkan xididarı, salam desin yasamala. Nə qədər aminimiz var, qalmaz Mərdəkan dala. Qədəşimiz örmətlidi, kim nə qədər getdidi. Qədəşimiz örmətlidi, kim nə qədər getdi. Kəbirə insan falını bu. Cahandı getdi, nə biz durmadı getdi. Ürəydi yandı getdi, Məşəd baba balali. Heyif ki yandı getdi, Məşəd baba balali. Heyif ki yandı getdi. Həyat fəlakətlidi, kim nə qədər getdidi. Həyat fəlakətlidi, kim nə qədər getdidi. Demək ki, insan balıdır bu. Meyxana avləmi, şairlərin halıdır bu. Rəşad qafiyə zordur, deyiş mənim malıdır bu. Xiridarı tərbətlidi, kim nə qədər getdidi. Xiridarı tərbətlidi, kim nə qədər getdidi. Yaxşı deyim meyxana, Allah belə bir batabatdı. Mən dediyim sözlərim elə xiridara çatdı. Mənim sözüm həmişə xiridarlara çatdı. Etibar etməyin ona, həyat fani həyatdı. Ömür də müddətlidi, kim nə qədər getdidi. Ömür də müddətlidi, kim nə qədər getdidi. Mərdəkan elə kətdi, onun afasını bəndi. Aşlağa qıraq döyür, hələ zabratdadır bəndi. Bu atalarımız deyib, başın 32 kəndi. Hər biri qeyrətlidi, kim nə qədər getdidi. Hər biri qeyrətlidi, kim nə qədər getdidi. Sən üçün dərəm diziyəm, sən üçün irin diziyəm. İkisini sən deyəndə, mən də birin diziyəm. Mərdəkan özümüzündi, bilən şirin diziyəm. Hansı oğul göt. Sabanda özü ağdı, alimin qabağında. Çalış əylmə Orxan, heç kimin qabağında. Acızı pərt eyləmə, zalimin qabağında. Allah ədalətlidi, kim nə qədər yetdidi. Allah ədalətlidi, kim nə qədər yetdidi. Gözdə birim mən deyim, sən sonra Ruslan dinən. Dostuna sən nə deyəcək, sən də ona can dinən. Teş Bakıdan danışma, Azərbaycan dinən. Qarabağ əsarətlidi, kim nə qədər yetdidi. Qarabağ əsarətlidi, kim nə qədər yetdidi. İnsan olan həyatdan tanıyar insanı, bir dənə şərt ilə gəl, bölmə Azərbaycanı. 32 kənd içində ölkənin hər bir yanı. Mənə görə qiymətlidir, kim nə qədər yetdidir. Mənə görə qiymətlidir, kim nə qədər yetdidir. Mən sözü də hər adam yemir, bacaran adamlar yesin. Sözü də hər adam yemir, bacaran adamlar yesin. Xiridara vermişəm, şirin kəlamlar yesin. Xoş o şahın alına, datlı dayanlar yesin. Aşpazı ləzzətlidir, kim nə qədər yetdidir. Aşpazı ləzzətlidir, kim nə qədər yetdidir. Qaşıyırsa, laf elə bil ki əleydən bu gün unu aşıyırsa. Hələ oralar bizimdir, amma başında yaşıyırsa. Orom bunu on əhdidir, kim nə qədər getdidir. Orom bunu on əhdidir, kim nə qədər getdidir. Ey, arası sözlədiyizəm, söz minimin noydusa. Rəski xiridarların kətdə qötür qoydusa. Bu mərdəkan şatdığı, bu heybətin toydusa. Meyxana heybətlidir, kim nə qədər getdidir. Meyxana heybətlidir, kim nə qədər getdidir. Həkə bu da şair oldu, üzüm əkim qəni kimi. Orxan ələm olmayıb, dostluğun düşməyi kimi. Qutlu duyur sən kimi, arıq duyur sən kimi. Yağımın zəddidir, kim nə qədər getdidir. Yağımın zəddidir, kim nə qədər getdidir. Alovu da soğurulubdur, közü də getdi qaçmadı. Qaşı da getdi qaçmadı, gözü də getdi qaçmadı. Saat yarım əlləşib, gözü də getdi qaçmadı. Zatı da qeyrətlidir, kim nə qədər getdidir. Zatı da qeyrətlidir, kim nə qədər getdidir. Xoşuma gəlməz hər biri, bir dənə quş bıraqsa. Xiridarı bəs eləyən, hələ bir cür mənə baxsa. Mən o vaxt deyimlər ki, Elşan Xəzərdir yoxsa. Laf Mehman Əhmətlidir, kim nə qədər getdidir. Laf Mehman Əhmətlidir, kim nə qədər getdidir. Bunlara aman ver,
vermərəm qafiyə açmaq nədir balal quş deyirsən quş bilər uçmaq nədir bu cür nə meyxanədə daldala qaçmaq nədir qaçan xəzalət dedi kim nə qədər yetdi qaçan xəzalət dedi kim nə qədər quş məsə dur bir damcı zoğala oxşuyur Orxan yol gedəndə axsıyır topala oxşuyur Orxan axır vaxtı da kökəlib qoğala oxşuyur Orxan əmri də qətqət dedi kim nə qədər getdi əmri də qətqət dedi kim nə qədər başqa qotlarım bilir aloların göstərir arada otlarım bilir heybət bu kəndin yetim çornu xotlarım bilir özü kimi heybət dedi kim nə qədər getdi özü kimi heybət dedi kim nə qədər getdi hə bunlar belə bir-birin mehriban istəyirlər şairləri bu şəhərdə hər zaman istəyirlər desən bu işi xanımlar çuş oğlan istəyirlər qucağı mərarət dedi kim nə qədər getdi qucağı mərarət dedi kim nə qədər getdi daş sala toylarında özünə gəlib dül bura sözün belə boylarında evə şabaş apınırsa başının toylarında o pul bərəkət dedi kim nə qədər getdi o pul bərəkət dedi kim nə qədər getdi nə qədər getdi, kasımdı dövlət dedi. Ocaq qədər yomrandı, bir də parçalayandı. Bir dağıdıb dökəndi, bir də parçalayandı. Qurd aparıb gedəndi, şir də parçalayandı. Türki siyasət dedi, kim nə qədər getdi. Türki siyasət dedi, kim nə qədər getdi. Şahidin ki sözündə vurulmuşuz sambala. Mən sizi meyxana ilə özüm getirirəm hala. Biriniz ulu görəndə hamısı atıl bardala. Gördü nəzakət dedi, kim nə qədər getdi. Gördü nəzakət dedi, kim nə qədər getdi. Bu Ruslan başqa cür niyyəti olmaz əsva Sən kimi gizgizi söhbəti olmaz əsva Zülmə boyun əyənin hörməti olmaz əsva Zülmə eylən oğlanın hörməti olmaz əsva Törəyə də minnət dedi Kim nə qədər get dedi Törəyə də minnət dedi Kim nə qədər get dedi Hey yaxşı söz dedim məni sağ ol gətirdin hala Hörmətimiz var bizim yaşlıya axsaqqala Bir oğlanın önündən hələ ki atmadım dala Kəbli cürət dedi Kim nə qədər get dedi Kəbli cürət Yer var atam, ona düşəndə görərsən Sözün də gəlməz orada, kara düşəndə görərsən Həyat bu cürdür qədir, dara düşəndə görərsən Kim nə sədaqət dedi, kim nə qədər get dedi Kim nə sədaqət dedi, kim nə qədər get dedi Əmələ buyurublar, əqla batan söz danış Əyrinə dur danışma, danışdıq bu düzünə Əmələ buyurublar, əqla batan söz dinə Əyrinə dur danışma, çalış ki nəm düz dinə Üzün satmayan daşa, dur ya əbəl fəz dinə Ağa mələ qudret dedi, kim nə qədər Biz uşaqdan aldınc olar, qulağını dartmayaq biz Əsas heç bir oğlanın ayağını dartmayaq biz Allah ədavlət dedi, kim nə qədər getdi Allah ədavlət dedi, kim nə qədər getdi Bu ruslar həqiqətən ləyaqətli oğuldu Allahı yad edib ədalətli oğuldu Yəqin heybət həyatda səxavətli oğuldu Həb də səxavətlidir, kim nə qədər getdi Həb də səxavətlidir, kim nə qədər getdi Sən vüqarın qətrini həmməşə istəyəydün Sən nə küsəydün ondan, sən nə də inciyəydün Əvvəl fəz etmişdün, şeyini də deyəydün Kim ora məhəbbət dedi, kim nə qədər getdi Kim ora məhəbbət dedi, kim nə qədər getdi Sən ol günə, nay vüqa, danışmağa boğazın var Bu sənin bazarın deyil, öz daşın tarazın var Haybala əli sözün var, sesun var, havazın var Təbün də şiddət dedi, kim nə qədər getdi Təbün də şiddət dedi, kim nə qədər getdi Yalseydin zəhdidi, kim nə qədər getdi Yalseydin zəhdidi, kim nə qədər getdi Heybətin gözümüzdə böyüdü etibari Elə bir oğuldu, hamımızın iftihari Mərdəşan xiridar Mə alqışın əsirgəmir, Mərdəşan xiridar Ama kim harazan getdi, kim nə qədər getdi Kim harazan getdi, kim nə qədər getdi Nonki 30 getdi, kim nə qədər getdi Mənə də ki dost olubdu, beyni qanlılar mənə Anar diqqət edirlər, istiqanlılar mənə Ağ bağışlayıb mərdəkanlılar mənə Həm Qusan həm bitdidi, kim nə qədər getdidi Həm Qusan həm bitdidi, kim nə qədər getdidi Qalanı son zamanda, bəkdə işim istilin Mən olmayan məkanda, həmişə çıxıb dur dilin Nə iş arzu edərsən, orada olar mənzilin Kim necə niyyətdidi, kim nə qədər getdidi Kim necə niyyətdidi, kim nə qədər getdidi Ola keşinə də hörmətdidi, kim nə qədər getdidi Çox biz yetdidi, kim nə qədər getdidi, sağ ol.